Aşık ədəbiyatından danışanda bir ustadı xatırlamasaq olmaz. O ustad aşığın adı Aşık Alıdır. Bu il Aşık Alının həm də 220 illik yubileyidir. Realizmimiz olaraq müzakirə edəcək Aşık Alını Türkçülük bucağında şair tədqiqatçı Loğman Babacan, müasirlik bucağında şair tədqiqatçı İlham Qəhrəman. E, Loğman müəllim, Aşık Alının adı həmişə Aşık Ələsgərlə eyni çəkilir. Bu təkcə ustad şair münasibətləri deyil. Həm də Aşık Ələsgərin bir neçə şeiri var ki, şübhələnlənirlər tədqiqatçılar bu Aşık alınındır. Bilirsizmi necədir? Bütün bəşərriyyətin fəlsəfəsi dialektikadan keçir, bəslərdən keçir. Bu bəsc olmasa ortalığa heç nə qoymaq olmaz. Hər şeyə sığallı baxmaqla biz reallığı itirərik, həqiqətə çata bilmərik. Ona görə də Aşık alınındır. Müdrikliyindən doğan Aşık Ələskəri alсыз təsəvvür edib ortalığa qoymaq. Mən Ələskərə yazmışam 620 səhifəlik monoqrafiyadır və bir neçə alimlər də heyranlıq onun böyük sürdlər yazıblar. Şərt o deməkdir ki, Ələskər bu dərəcədə böyükdür ki, Aşık al çölcədə qalsın. Yox. Bəs bunun səbəbi var. Aşık al niyə bu qədər? Aşık Ələskər niyə qədər böyüyə bildi? Söhbət nədir bunun? Bəs bilirsiniz necədir? O mənbə olmasa, bulaq olmasa, heç vaxt insan öz üzünə bu qayıd qəniyyət coşa bilməz. Və burada böyük bir e, neçə teyərlər dual, dualistik fəlsəfə var ki, dualizm iki qoşalaşma yer ki, bunların bir-birində olan mənfi, müsbət reallıq bir-birinə təkan verərək böyük bir poeziya və böyük bir qüdrət yaratdı, böyük bir zövq yaratdı. Bu nə dem ibarətdir. Aşıq alıda böyük bir elm var. Aşıqalı Şeyx məktəbini qutarıb dini təhsili almışdı, ilm adamı idi. Hər hansı adam idi, mətnis adam idi və bundan doğan daxilində böyük zəngin intellekti var Aşıq alının ki, özünün dünya baxışını formalaşdıra bilərdi bunun. Mən Aşıq alının çox xoş olsun bizim ilkəm qəhrəman dostumuz bu Aşıq alı haqqında bir son dəfə buraxdı kitab oxudum. Onun 7 divanısı var. O 7 divanını oxuyanda əlim yerdən güydən üzülür ki, ilahi bu nə qədər dərin adam olur. Mən bilirsiniz ki, bilirəm məlum olsun, mən ədəbiyyatda ümumiyyətlə fəlsəfi fikirlərə yönlü bir adamam. Ədəbiyyatın meyarı budur ki, retorika ilə poetikada dərin fəlsəfəni tapmaq fikri var, məqsədi var. Bu bizim etnoqrafiyamızdır, bizim mədəniyyətimizdir, tariximizdir və Aşıq alnı fikirlərindəki sözlərin mənasını bircə sözün mənasından başa düşdüm ki, Arif odur ki, deyir, bir dam, damla da dərğanı görsün. Mən Aşıq alının bir dər, bir damlasında Aşıq alının dərgə ümməna sahib olmasını gördüm. Və bu sahədən də Aşıq ələsgər kimi duhanı yetişməsi asan bir iş idi. Çünki reallıqda mənbədə o qədər cücdü bir potensiya vardı ki, oradan Aşıq ələsgər yaranabilərdi. Və burada Aşıq ələsgərin fitri istiadadı, ədəbi mühiti, doğulduğu məkan gəldi ailə kök irsiyat da böyük bir rol oynuyurdu. Ona görə də bunların dialektik şəkildə, dualizm şəkildə, inkişafın mərhələləri şəkildə bir-birinə bir bağladığı və yenə deyərdim ki, Aşık Ələsgərdə yaranan bütün şeirlərin məzmununda Aşık Allının elmid yanır. Eee bir mətləb var, deməli Aşık Ələsgərin ustadı Aşık Ali olub, Aşık Allının da ustadı Ağa Ağaş oldu. Bəli. Amma yəni şəcərə olaraq Bəl. onların içində ən parlağı Aşık Ələsgər oldu. Bəli. Biz Aşıq Ələsgər mövzusunu işləyəndə Azərbaycanda Aşıq ədəbiyyatı həvəskarları məndən incidilər ki, nə üçün Aşıq alıdan qabaq Aşıq Ələsgər işləndi. Bu mənim həm də xoşuma gəldi. Doğurdan da yəni belə bir fikir var. Haqlıdırlar da abi. və haqlıdırlar. Haq. Aşıq ə, alının kitabın ilk dəfə bütün külliyatını belə deyək bir kitabda tərtib edən siz oldunuz nə qaldı adında onun məşhur qoşması ondan da danışacağıq. E, amma yenə də mübahisəli məqamlar var. Şeirlərlə, mətnlərlə bağlı. Şəhriyar bəy Aşıqalı Azərbaycan aşıq ədəbiyatının belə deyək ki, ən böyük nümayəndələrindən biridir. Təəssüf ki, aşıqlıqdan danışanda ancaq aşıq əlæssinin ustası kimi yad olunurdu. Vər də və bir də bir neçə mahnı mətni var idi ki, gözlərəm səni, bir də Zeynep Xanlarova oxudu, nə qaldı mahnılarından bilirdilər ki, aşağı aladında bir aşıq olubdu. Aşıq əlæscərin ustadıdır. Amma aşıq alıqalının deyək ki, bütün yaradıcılığını, külliyatını toplayıb bir ortaya qoyanda aşıq alının demək aşıq əlæscərin ustadı kimi nə qədər böyük bir sənətkar olduğu ortaya çıxır. İndiyə qədər çap olan kitablarda və bu, bu mənbələr ki, mən gətirmişəm, bu Seynarifin tərtib elədiyi 75-ci ildə blabbalaca bir baraşura deyə kitabdır. Ondan sonra onun yubileyilə Azərbaycan Mərkəzi Komitənin qərarına çap olunmuş 82-ci ilin kitabıdır. Ondan sonra deyək ki, folklor el ustunun çıxardığı kitab var, o indi elimizdə yoxdur və sonra 2013-cü ildə Zimiztanoğlu deyək ki, çıxardı, qalbizimizdən çıxardı kitab. Və bu kitabların bir yerdə özləşdirmək şəklində, şeirlərin qüsürlüsünü və qüsursuzluğunu eyni zamanda Aşqalının bizə zamanında qüsursuz katiblər tərəfindən mənbə kimi götürülüb qeyd olunub, bizə çatdırılmış variantları ilə müqayisəli şəkildə Aşqalının bax bu kitabını biz tərtib elədik. Mən Ar oxudum o kitabı, siz daha çox vuruğuna cinas qafiyələrin üzərinə vurmusunuz orada. C cinas qafiyələri üzərinə vurmaqla, yox, mən daha çox tənzisləri qurmuşam və eyni zamanda da bu şeirlərin düzülüşü var. Həmin düzülüşdə qədimdə aşıq şeiri hansı adla olmalıdır? Tutaq ki, birinci beytin rədifi və yaxud qafiyəsi ilə adlanmalıdır. Həm o qaydanı əməl eləmişəm, həm də ki, şeirlərin hamısını böl bölcü öz janrına görə vermişəm. Tutaq ki, ustadnamədir, qoşmadır, cəraylıdır, təznisdir, cığalı təznisdir, duvaq qapmadır, güllü qafiyədir, divanidir bax bu sonra bağlamalardır. Bunların hamısı öz belə deyək ki, öz evində, öz xanəsində yerinə alıb durub burada. Aşıq Ali o qədər böyük bir şairdir ki, əgər bu gün Aşıq Alını deyək ki, aşıq sözü olmıya, elə bu kitabı oxuyasan, görəcəksən ki, Füzuli kimi, Nəsimi kimi, Şeydəbili Qasım Nəbati kimi bu adam da böyük bir şairdir. Amma bunun böyüklüyü həm də ondadır ki, Azərbaycan yaxın şərqin deyək ki, bütün belə o şəhərlərini o alosmanda olubdu, Bağdadda olubdu, Bəsrədə olubdu, Naxtəvanda, Ərzurumda canıbsadiyəsin İranda, Turanda o yer qalmayıb ki, bu məzəllər aparıb Azərbaycan adına belə deyək də bir köçədən gəlmiş bir adamın adına, o elin adına bərəkətlə qazandırmasın. İlham Əliyev mədibisəli məqamlar deyəndə, məsələn bir mətnini götürüb onun üzərindən danışaq. Məsələn elə sizin adına çəkdiyiniz nə qaldı? Bəli. deməli qoşmasında böyük bir irfan sahibi olub Aşıqalı. Ə, bir bəndində deyir ə, ipək tora halqa salma dəmirdən. Əvvəlki misra necədir orada? Ölüm olmaz, Ömür ölüm haqqdır. Çıxmaq, çıxmaq olmur əmrdən. Bəli. İpək tora harda salma dəmirdə. Aydı gündür. Aydı gündür, gələr keçir ömürdən. Tələsirik görəyə yazan nə qaldı. Yəni bunu yazan adamın e, digər zəif orada e, zəif görünən şeirləri ki var, fikirləşsən ki, bu bunu yaza bilməzdi. Yəni Aşiqələskərdə də elədir. Yəni bəlkə bunu ümumiyyətlə çıxartmaq lazımdır, zəif bəli, bəli, şəhri, çıxartmaq lazımdır. bu zəif mətnləri, bunları adından çıxartmaq lazımdır. Məsələ bu söz deyim də Şəhriyar müəllim, bax biz oturduğumuz studiyada, bu studiyada deyək ki, həm zirzəmi var, həm dam var. Bir aşığın ya bir şairin yaradıcılığını hamısı damda qərar tuta bilmir. O cümlədən də aşıqalının elə şeirləri var ki, deyirsən ki, şedevrdir. Elə şeirləri də var ki, biraz ondan qorxaqdır. Biz məsələn, mən özüm də şeirlərimi bu doğrası düşsəm, bilirəm ki, hansı şeirlərim damda durasıdır. Hansı şeirlərim zirzəmiyə düşəsi şeirlərdir. Mən də on deyirəm ki, elə zəmiyə düşəcək şeirləri ataq da ədəbiyyatın zirvəsidir. Də. Hər dəfə çap edib bunu qabartmırlar. Bu onun yaradıcılığıdır, olanı budur. B bu bu, bu sübut da yoxdur Hı, onun yaradıcılığının. Kitablardan götürüləndə ancaq indiyə qədər olan kitablar ki var mən mənbələr gətirmişəm. Bir odur, bir də ki, Aşıq alının bacısı Pər olubdur. Pərinin demək nəvəsi Şəkər olubdur. Şəkər demək Qızılvəxtdən Vədiya ərə gəlibdi. Mən 1948-ci ildə Vədilər köçürüləndə oradan Azərbaycanlar deportasiya olunanda. Demək, Şəkərin nəvəsi Telman Hüseyn olubdu. İndi 30-lərkən deyə böyük, gözəl bir şairdir. Həmin onun nəslindən olubdu və bunların bir qismi Ermənistandan deportasiya olunandan sonra Gedəbəyə gəliblər. Bir qismi deyək ki, gəliblər Bərdəyə və başqa yerlərə gediblər. Bərdədə Slaviyankada olubdu İsmail adında bir dənə Səməd oğlu İsmail və bu iki ilə də onun yazışmaları var. Yazışmalarında İsmail yazır ki, Telman 30-kilərə gələndə Aşıq alının divanlarını gətirəcəm. Qoşmalarını gətirəcəm. Ya falan şeirini yazıram indi göndərirəm sizə. Və biz onların onun əlyazmalarını kitabda da vermişik. Yəni bunlar burada 25 şeir var ki, deyək ki, bir ilk dəfədir çapı, ilk dəfədir. Və bunların bir-bir səbəb də olubdur. Səbəb də biri olub ki, bir dincə dəfə Aşıq alını yığıb veriblər. Aşıqlar birlikdə o o şeirdən belə deyək ki xəbərətər olmuyubdu. Ondan sonra bunlar qorxuflar ki, biz elə şeirləri veririk, amma ondan bir itir gedir. Amma elə ki gördülər ki, İlham Qəhrəman sar aşığı yığıb topalıyıbdı və burada heç bir xılt işi yoxdur. Bir deyək ki bir, bir, bir can baxma bir şey yoxdur da bizim bu məqsədimiz odur ki, aşağı olduğu kimi və təzislərin də düz qurulmaq şərtilindən kitab çıxar. Ondan sonra irəhləndirlər ki, gətirdilər 25 yerində mavi verdilər arxivindən düşdüb bu kitaba. Və o 25 yerin içində şedevr şeirlər var. Mənim dediyim məqam nə dərəcədə aydındı sizə və harda mübahisələndirmək olar. Bilirsiniz də, ilham müəllim çoxdur. İlham müəllim mənbəbələr əsaslanıb yazıb bu şeirlər. Bu gün anca elə şeirlər var ki, bayıqsız getdiniz kimi. O səviyyədə təfəkkür olunan adam heç vaxt elə şeir yazmaz o Ağığalı, heç onun məxfiyyəti yoxdur. Yarısından çoxu burada Qabiz İsmantoğluun da belə bir kitabı var. Elə qərar, bu şeirlərin yarısı buradan çıxarılmalı, Ağığalı bunu təsdiq eləyir. Mən ondan çıxartmışam. Söhbət nədən gedir? Fikir verin. Ağığalı elə bir müdrik təfəkkür sahibidir ki, Ağığalı bir başa, bir başa kainatın filaltəfə başlanğıcına sökəndir. Fəlsəfə Stoiklarda birincişim düşünülür. Fəlsəfənin banisi deyə fəlsəfəsidir. Sokrat. Sokrat. Sokrata qədərki filosoflar və Sokratdan sonrakı filosoflar. İndi dələs ki Ağığalı gör nə deyir yazır. Fikir verim. Beşdə boşu divançındır. Çünki adamları mən bilirəm. İndi de, İlham müəllim bu sahənin adamı deyil. Fəlsəfiylə təsəvvüflə məlləşmir. Bu toplayıcıdır. Çox sağ olsun. Böyükdür. Deyər ki, al çağırım dadın o sahələrin şahanın müqəddəs xak kənar etməz əşə ala axını bəşər üçün kalamadı həqiqətin cahının söv tövrət zəmbur incil quran varmağa beşdir. Çəbi həqiqətin cahını kimdir? Sokratın ideologiyasına baxın fəlsəfi baxımdan. Sokratın nəqidəsi olub ki, həqiqəti tapmaq. Həqiqətin Allahı əslində həqiqəti tərsiq edən adam birinci fəloqrat olur. Sokrat buna üç mövqeydən yanaşıb. Birinci nədir? İroniya. Bir hağdan bir yalan danışanda ona bir də lağlağlı -la bir söz deyib onu qızışdırıb həqiqəti tapmağa özünü özün inkar elətdirir. Və sonra insanın özünü dərk mamataviyə deyirlər buna. Yəni mamalıq insan özünü özünü doğurub kəşf etməlidir. 3-cü kateqoriyası onun induksiyadır. İnduksiya nə deməkdir? Motor hərəkət edir də bilirik. Orda induksiya mənfi müsbət cərəyanla və böyük qütbləşmə ilə. İnsan məsələn mən bu ilham qəhrəmanın dediklərini hamısını təsdiq eləsəm, onda haşı ilham da mən təsdiq elə, biz onda heç nə həqiqət yolu. Mən onun fikrinə bir əks fikir deməliyəm ki, mütləq gözünü açış görəsin, həqiqəti tapaq biz. Həqiqətin cahili deyəndə birbaşa haşıqalı Sokrata sökənir. Yəni onun dünya elmindən, dünya fəlsəfəsindən, bilindən, mənbəsindən gəlir. Və bütün o birsı şeirlərdə bunu təsdiq edə edə gedir burada. Yox, mənim dediyim budur ki, elə şeylər var ki, onu ən azı özümüzə etiraf eləməliyik. Bu günlərin bu şeylər Aşık Ələsgərin dadında var. Bax mənim bir sözüm. Hətta deyiriz. onu sözün belə həqiqi mənasında o mətnləri çağdaş poeziya bizim adamlarımız, elm adamlarımız lağlağa obyektlərə çevirirlər ki, yəni Bilirsiniz, Niyə? başa düşmədikləri üçün. Yox, elə zəyif mətnlərdir. Yəni Aşık Ələsgərin adında olan çoxlu sayda zəyif mətnlər var. Yəni onları indi açırbağartmaq böyük oxucu dairəsi üçün deyil. Amma biz bunu bilirik. Bir tərəfdən bu ola bilər ki, məsələn, katiblər bu şeirləri köçürəndə, yaddaşlardan, hafizələrdən köçürəndə o şeiri deyən adam təqib onu kusurlu deyib. Bunlar deyək kusurlu qələmə alıblar. Belə bir şey də ola bilər. Şer Camalın şəmsidir xilqət səcdədə. Dövrəngdə dövranı bir adət edirlər. Çönlümün baharı virandır sənsiz. Nəzərin min bəhrə kəramət edirlər. Asidə ayətin həjdə tapanlar. Nadandır İqbalın cəhiddə tapanlar. Si aqqaşlarına səcdə tapanlar, Kəbəy Beytullah ziyarəti edirlər. Firqətin alnı yandırar, yaxar, dəm adəm eyinindən qanlı yaşa xar çünülər şeir edib tənə ilə baxır. Halı bu nisbətdə əlamət edirlər. Deyər ey gözəl məni o günə qoymusan ki mən küçikləng gedəndə dəlillər məni barmaqla göstərdilər. Şəh küsə də dəli gedir. Bu gerçəkdən Seydəzim Şirvani Füzuli Füzuli misraları da rəngində bir Bəli, ona görə deyirəm ki bunun aşıqlığı olmasa da bunun şeirləri bir şairi böyük bir şairi şair ortaya qoyur. Və yaxud deyir ki görmək üçün qibləgahı müdam erkən oyanam mən. Cənast ha. Sizsiz siz necə ömr edərəm, oy atam mən, oy anam mən. Sevinərsiz bala gəldi, qonaq qaymaq bala gəldi. Görsəm sizə bala gəldi, öz çəkmimə oyanam mən. Zəmbur çəkər dalaşanı, nə söv qədər dalaşanı. Alı ayır dalaşanı, nə bu ya nə oyanam mən. Zəmbur çəkər dalaşanı deyəndə zəmbur aradı, deyər zəmbur şana bal gətirər. Nə söv qədər dalaşanı, deyər insanın bu gözəl qədri, qaməti vardı ki, nə söv deyir ki, bu yavaş-yavaş əyilir. -yavaş Na söv qədər dala dal hərfi bununla söhbət gedir ərəb əlifbasında. Ala ay daləşanı nə bu yan nə o yanam mən. Aşıq alıb böyük sənətçidir. Ola bilər onun elə şeirləri var ki, kimsə buna deyək ki, bir qulf qoya bilər. Amma o şeirlərin hamısında hikmət var. Aşıq ədəbiyatını ifaçılıqdan ayırmaq olmaz. Bunlar həm də iççədlər. Hə. Aşıq alının bəxti Azərbaycan ifaçılıq sənətində gətirib yoxsa gətirməyib? Aşıqalı elə bir müdriksənətçidir. Aşıqalı deyirəm Aşağılı bilirsiniz kimdən kəsirsiz? Sokrat, Platon, Aristotel, Nəsimi aşağılı Ələsgə təsəvvür müstəvisində keçişən adamlardılar. Füzuli bu səviyyədə bunlardan bir qat aşağıdadır, mən bunu sizə deyirəm. Siz buna inan. İndi mən sizə izah edəcəm bunu. Bu misra: "Əşdə Allah yerdə zulhla, evdə ata bizdir bir" Qurğu quran gerdiz şayına, qurğu quran gerdiz verən kainata birdir bir, bir xəllaqı var, xilqətinin nə qarışı var, cümlənin nə cəbri gedənə cəzirə hesab ata birdir bir. Bu 4 misranın içərisində Sokratın, Platonun, Aristotelin, Kantın, Dekartın, ondan sonra Füzulinin, Nəsimin fəlsəfəsini qoyub bura arxalanıb. Zulla sözünün mənası bizim bəlamız ondadır ki, biz bu şeirlərin mənasına varmırıq. Zulla sözü ikiləşmək deməkdir. Deyər ki, oydu Allah yarananda O yerdə özünü aşkar eləmək üçün iki yerə parçalandı. Mənfi-müsbətə, isti-soyuğa, gecə-gündüzə falan filan bunu. Əsas burada iki müddətli mənfi-müsbət məsələsidir. Bu deyir mənfi-müsbət məsələsindən parçalanmağa başladı 2 də nə 2 də nə kainat barı çoxalmağa. Çoxalma Aristotelin, Platonun nəzəriəsidir. Platon, Platon deyir olamadın, ki, mən istəmirəm təkcə fəlsəfə üzərində döşlə. Nə şey fəlsəfə deyil. Bət. Şeir fəlsəfəsi idi. Fəlsəfə adı fəlsəfə, şeirin adı poeziya olmazdı. Əlbəttə. <laughs> yəni o, o biz hər şeyə özümüzdən bir məna yükləyirik və elə bilirik ki, doğrudan da ordadır həqiqət. Bu səbətondan deyil, fəlsəfə olmaya da bilər. Şir bunu deyir. Aydındır, amma e, o, o fəlsəfə deyə falandır, bəhməkəndir. Yəni fəlsəfənin fəlsəfə adı var. El. Bir elm kimi, poeziyanda poeziyadır. Yo, yo, yox, Biz yox, gəlsən. Biz buları bir-birinə məna yükləmirik. Biz gəlsən. Bu sadəcə elm aşkar eldir ki, sinergetika sahəsi var. Yəni elmlər bir-birinin içində bağlıdır və bir-birinin içindən doğura bilər. Riyaziyyatda ədəbiyyat var, ədəbiyyatda lirika var, riyaziyyatda lirika var, fizikasda lirika var. Hamsında bir-birinin içində var. Biz sadəcə bunu tapa bilərik siz buna gəzə bilməzsiniz. Yəni biz çox aliliyə gedəndə biz mən istəyirəm ki, aşıq alnı bir adiliyin tənntənəsinə bəl, gətirək. Bəli, bəli, bəli. Bəl, bəl. Bir gün eşidərsiz, alı da köçdü, sındı telli sazı, tazana qaldı. D de Zə Fikirləri kiçiltir şaxan. Yox, yox mən, kishirilmiş aydındır, kiçiltmir demə. Mən əstağfurullah, mən kiçiltmirəm. Maşıq alnı kim kiçildirə bilər ki? Aşıq alnı özü öz fikirlər öz sanbalarında dayanır. Demə icazə verin fikrimi izah edim. Yəni biz bizim ifaçılar oğlu muğam ifaçıları olub, aşıq sənəti ifaçı, aşıqlarımız, el sənətkarlarımız bu təzanə sözünü bilmirlər. Hə, təzanə misralar. O qoyurlar təzanə nə qaldı? Yox, təzanədir. Təzanə misral deməkdir. Hə, indi de, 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 hə, təzanə o söz büfocdur. Mizraldırsa, yəni o bə. ağacın qabığından, səfirəmdən, qila ağacının qabığından hazırlayırlar ən yaxşı. Yəni səsləməkdən ötr. Bəli, indi plastik. Bunu oxuyur təzanə nə qaldı? Təzanə qaldı deyil. Təzanə, tazana, təzanə so, so, bu mizrobdur. Bunu başa salaq adamlara, yoxsa gedib ordan bu Sokrata söykən, Platonu söykən. Sözün güvəti. Sonrakı mərhələ. Deyir ki, deyir adın şərəfdə eyləyin bəyan, mimdir, cimdir, nun yazılıb daldala. Məlum olur ki, bu söhbət məcnundan gedir, amma indiyə qədər bir belə kitablar çıxıbdı. Bunun bir adam demir ki, bu mim, cim, nun məcnun sözünü etibar eləyir. Və ya deyir ki, e, nədir bu? Mən məhəhk daşıyam. Demə indiyə qədər 100 ildir aşağılı çap olur dastanları. Dastanda onun əsmərlə bir dəyişməsi var Türkiyədə. Deyir mən məhəhk daşıyam, qalbi tanıram. Ay qardaş məhəhk daşı ilə qalbi tanımırsan. Məhəhk daşına qalbi tanıyırlar. İstanbulda çarşıda bir dənə qızıl alanda, bir gümüş alanda deyirlər gedək de, məhəhk daşına bir e, orada onu yoxlatdıraq. Bundan danışır. Da Bax bunları eləmək lazımdır. Mən bunları görmüşəm bu kitabda. Aşağıalının nə qədər təzcisi varsa, ha? məsələn deyir ki e, Zimistanda qarşıma çıxdı yar. Yay yayın ortasında deyir yar qarışmışam çıxdı zi, zi, döndü dala yayındı. Deyir canıma deyir bir isti gəldi yay, yay dala qayıtdı. O qədər deyir o xatıbdı ki, canımda yer qalmıb. Zalım çəkir bir də dala yayındı. Mən bunları düzəltmişəm ki, indinin oxucusu biraz deyək ki, ə özünü canını işə verməyəndə də ha ki mən gedim bu Ərəf və Fars təklil sözlər lüğəti bu boyda kitabdır. Mən bunu arayım bir füzullu oxumaq üçün gələk bu hər misradə bir 7 dəfə bunı açsan adam istəmir. Amma mən onu yazıp tutuya kimi qoymuşam bura ki bax bu təzlislərin hamısının mənası budur. Həvə deyir ki yar yanında günahkaram. Doğru sözüm yalan oldu. Paxtda da var. Yer işətdi qəmləşdi, çölmüş şəhər talan oldu. Bax bu qaşa, bax bu gözə yandı bağrım döndü gözə. Keçən sözü çəkmə üzə. Keçən keçdi olan oldu. Aşıqalı sənə qurban, gəl eləmə bağırmıqan. Əldən uçdu tüləktarlan. Sardakəhli alan oldu. Bəzi mənbələrdə yazılır ki, göldən uçdu tüləktarlan. Akademikə deyirəm ki, ay qardaş, göldən durna uçar, qaz uçar, sona uçar. Göldən də tüləktarlan uçmur axı. Deyir hardadır deyirəm sizin tərtib elədiyiniz kitabda. Deyir baxın baxın deyir qadan qalım bunu heç kimə demə. Tula siz ə, ə, deyilmiş, siz <laughs> tülay siz də yaxşı heç kəsə demirsiniz. Tülay tə Əlbətt bu əldə olur da. Əl, Demək nə qədər kəsə, böyük şair, sənətkar bir. Sizə bir söz də deyim, bu televiziyada yəni istəyirəm vurğulayam. Aşıqalıq o sənətkardır ki, Şəhriyar. Bugünkü aşıqlıq yoxdur. Görsən, aşıqlıq bu gün belə deyildi, hamımız boynumuza alır ki, aşıqlıq bizim o hesab etdiyimiz ideal səviyyədə. Məsələ budur ki, bu gün aşıq sənəti yoxdur. Hə, ideal səviyyədə gəlavəşə düşür. Aşıq alını burda bir dənə şeiri var ki, həmin aşıqlığın nizamnaməsini yazıb, kodeksini yazıb ortaya qoyur ki, bu qaydaları bilməyən adam aşıq deyil. İndi mümkün varsa mən bu şeiri oxuyardam, siz görərdiniz bu nədir. Buyurun. Şeirin ustadnamədir, dərindir. Dər Elə Məhəmməddir aşıq sənəti. Bir isimdə dörd hikməti dərindir. Şairdir, məzəkar, sazan, xoş avaz. Fətilə cəmini bəhrə dərindir. Bu məqamda əhsənlar var, minnət var, bir dərgahdır, içrə zülmət, cənnət var. Firuddin var, Sülüddin var, sünnət var. Almatahın Tayba taydı, dərindir. Aşık oldun aqlillərdən el mara. Arif məclisində gələrsən kara. Hər hikmət söyləmə tapmasan çora çulğayar qalbinin dərdi sərindi huşkar ol alim var hikmət hikmətli söylər elmi dayaz aşıq naçardı neylər mənzis küdrət çəkər qalbini teylər bunu dərd getməzin əqli sərindi 72 dildir bir para taxta o ustad əlində dolanmaz saхта caqbaşda dolandır cahtda ayaqda eylə qəm evini dərbədər indi adəmdən hatəmə sazda dəlil var anlamasan tərk et meydan etmədar alı nəsiəti qalsın yadgar xəbərdar olunsun bu xəbər indi bax bu Suliddin Cəfiruddinin Cəfiruddinin bilirik ki Quranda şəriətdə bir ilkin şərtlərdir şəriətin ilkin şərtləri var 5 şərti odur Suliddin də ikinci dərəcəli şərtləridir qaydalarıdır bu deyir bunların hamısını gərək sən biləsən ki kamil bir aşiq kimi məclisə çıxasan və xalqdı sənin məclislərə Rəva belə gətirə, adınca soraqçı göndərər. Mənim də sualım odur ki, bax ə, o tezislərə, o punktlara cavab verən aşıqımız varmı indi bizdə? Bizim aşıqlarımız savatsızlar əksəriyyətində. Elm adamı deyil, elm öyrənmir. Həmsə ağızdan ağız öyrənib. Bu vaxt bir də bir Sovet dövründə belə bitəndə isə başlanışı, savatsız adamlar gəmli olurdu ya aşıq üçsünə birinə gedirdi. Bunun da səsi olanı başladı saz çalmağa eldən vurum. Bu da onu elm öyrənməyə getmədilər. Ancaq bu dövrün insanları ki, bunlar aşıqlıq sözünün mənasını bilmək lazımdır. Aşıqlıq nədir? Aşıq sözü yoxdur. Aşıq o sözün qalın və incə saatlərin formalar ahəng qanur. Aşık sözünü aşiq ilə, aşıqla deyəndə, aşiq sözünün mənası birbaşa Allah'a aşiqilik mənasıdır. Siz də biz müzakirə şey edəcəyik, siz də bu cavabınız siz baxıram bu şeylədə siz də mübahisədə qarşılayacaq. Aşiq sözünün mənası Allah'a aşiqilikdir. Fəlsəfəsizlik aşiq sənətə apardığı ilə heç nədir? Meyxana kimi bir şeydir. Əgər onsində fəlsəfə yoxdursa, fəlsəfəyə, dünya fəlsəfəsinə, dinə, imana, həqiqətə köklənmir Safarun Tulla heç nə o yaramaz heç nə. Ona görə bunların böyəklüyündədir ki, bunlar dünya fəlsəfəsinin mənasını anlayıblar. Bundan yazıblar. İdrak buna sökənib. Aşıqan dedi: "Ey nəsinsən, sən değilsən, cümlə öldür, cümlə deyir. Ey değilsin o olan şey, sizə keşbiriniz değilsən." Bütün bu xoqluğun hamısı vahidi təşkili Platonun nəzəriyyəsidir bu. Pul deyər ki, bütün bu təşkillər üst üstə gəlməsə Allah yaranmaz. Varlıq var teryanın və idealizmin fəlsəfəsidir bu. Üstə gələr toqurlar. Bu fəlsəfələri bilmək üçün aşıqlıq şəkində aşıqlıq niyə verildi? Aşiqlik səbəbi. Sazla həqiqət insanlara dərk etərək düz yola gətirmək. Yəni deyir ki, təbiət bu cür gövlənidirsən, bunun içində təskinə girsən, sənə məhverdir. Düz yoldan gedir. Burda məsələlərdə insanın əxlaqının formalaşdırılmasıdır, insan tərbiyələndirilməsidir, ailə tərbiyələndirilməsidir. Ailənin çərçivəsində, cəmiyyət, cəmiyyətin fonunda dövlət formalaşdırmasıdır. Dövlətin forması ümumi bəşər anlayışıdır. Həqiqətə multikulturalizmə sökənən dəyərlər formalaşdırmaq söhbəti gedir. Ona görə də aşağıalını biz götürük, bu gün götürüb elə aşağılıb bu şey dedim. Başqa yerdə bu hamısı. 1000 də nə söyləyir, ham qəhrəman da aşağılı kimi şey yazır. Mən də yaza bilərəm. Fola ki Ancaq bəşəri fikirlər ortalığa qoymaq üçün bəşəri ideoloji xəttin içində o elmə belə də olmalısan. Ona görə deyirəm aşıq əlaqədir, böyük sənətçidir. Aşıq alınıb biz sadəcə başa düşməmişik ki, deyirək aşıq ələskar var deyə ustaddır. Aşıq Ələskar deyən kimi bilməlik o Aşıq Ələ hansı Aşıq Ələskar hansı mənbədən içib pusuyu? Nə öyrənəcəyik onun ustadı kim idi? Deyirəm bizdə bu sözün zulla sözünün mənasını Aşıq Ələskarəc başa salmaq bəs idi ki, Aşıq Ələskar Aşıq Ələskar olub və onun dalında gör nələr dönür. Astroloqiyanın bütün kainat fizikasının, metafizikanın bütün qanunlaşmalarının bu şeirlə 7 divanının içindədir. Yenə deyirəm bu ilhamın sahəsidir. Bu ilk qabilin sahəsidir. Bu, bu mənim sahəmdir. Mən bu sahədə işlədim. Mən bunu ortalığa dəyərinizə qoymaq. Bu dəyəri ortalığa qoymaq üçün havadan qoymırsan? Çaynasın bəşəriyyətin yarananından böyük filosoflar, alimlər o dəyər üstündə bir tapırıq bunu və ələ də bunu da Sokrat e, adı təsdiq edir ki, Sokratın fikirləri Söft, İcbur, Tövlat, İncil, Quran 5-5dən özünü təsdiqini tapır. Sokratın fikirləri. Və Məhəmməd peyğəmbər nə deyir? Deyir ki, mənim idealım, mənim gətirdiyim din bütün bəşər dinlərinin fövqündədir və onların heç birini inkar etmir. Hamısını təsdiq edir və onu necə ki bir deyir, aşiqalını, porus, süzmə əxladımı təmizləmək lazımdır. Ona görə də Dini ideologiyanı da təmizlədi, son din İslam bin olaraq gəldi. Aşıq Ələskar gəldi İslam dininin dəyərlərində dayanır. Aşıq alıb bəşər ideologiyasının fonunda dayanır. Başağalın böyüklüyü bundadır. Yəni deyirəm biz başa düşmədiyimiz üçün, adam bilmədi şey düşmən üstünə keçirir, deyər sözü də yadır. Amca sözün içində nə olmasını mənasıdır. Bir başa vurulu evfir, bəşər üçün çahın yazdı, həqiqətin çahını. Həqiqətin çahını kimdir? Çahını yazardı şeyx ya mollah falan. Çahın Yunan fəlsəfəsindən gələndir. Yunan mədəniyyətindəki din adamları, elm adamları cahil deyirdilər. Həqiqətən cahil də Sokratdır. Sokratdan gəlir bu məsələ. Deyir, Sokratın deyir fikirləriçi var. Həqiqəti aşkarlamaq, tapmaq bütün beş kitabımın içində həqiqətə təkcə Allah süçü media bucası var. Ona görə aşiq alıb. Biz aşiq alıyıq. Cox ki bir də qeyd eləyəm. Biz aşiq alını harda-sa bir məhəbbət şeiri sən də. Məsələn sizim çox gözəl duldan bir şeir verin. O şeirdən mən ilk şeirinizə baxdım. Siz baxırsınızmı? O dedim da sizə burada var ki bir ölçülü alqoritim bir də var ölçüsüz. Ölçüsüz alqoritimlə gəlmiş İslam fəlsəfəsində şeirə çox güdə bir məna vermisiniz. Şirinizdən e, gəlim. Məsələ hı? budur ki, söz çəkilir. Yox, məsələn, İdram məsələ gəlir, nədir? Dine, mən elmə sökənməlidir. Həqiqətə sökənməlidir. Həqiqətə sökənməyən boş şeydir. Aydındır. Şeirə, şeirdə iki məqam var. Mən bir var sözün poetikası, bir də var ruhun poetikası. Aşıq alının şeirlərində mən sizə deyirəm, bu kitabı kim oxusa görə, daha çox ruhun poetikası var ruhdan gələn var. Ruhun dili var burada. Mən istəyərdim ki, bu il odur. bu il aşıq ədəbiyyatına əməlli başdı, şü tutulsun. Həm burada, həm o ruhun poetikası deyirsiniz, həm aşıq alının ruhunun xatırına. Bəli. Mən təqvim xasiyyət deyiləm, amma Aşık əsgərin 200 illik yubileyi keçirilsə, 220 illikdə bunu stadının stadının yubileyi keçirlə bilər. Aşık ədəbiyyatını, çağdaş Azərbaycan aşiq ədəbiyyatına, aşiq ifaçılığını necə xilas etmək olar? Bunun üzərindən təkliflər verək. Və indi Şəhriyar bə, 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 bu sözünüzün güvvətini bu yaxınlarda bu pandemikə başladı. Məndə aşiq ədəbiyyat antologiyası kitabı vardı, üst çətdik. Demək, məhəbbət dastanları qəhrəmanlıq dastanları və bir də aşıq şeiri. Götürdüm elə başladım mətbəl bu məhəbbət dastanlarını oxudum və sizə orada deyim ki, bizim haqq aşıqlarından hamısının adı ilə bağlı dastanlarımız var. Qurbanə də var, Saraşıq da var, Xəstə Qasım da var, Tvarqan Nəbbas da var, Aşıq Əli də var, Eləsiyar da var. Hətta deyək ki, deyək ki, nədir bu Aşıq Valizərniyar da var, sonra Aşıq Qərib də var, Şahsənəm. Nəsə bunlar hamısı öz yerində. Və bu aşıqların, deyək ki, haqq aşıqlarımızın bir çoxunun təzisləri var. Dastanların içində o zaman-zaman keçir. Bütün təzislər deməyi olar ki, hamsi səf qurulubdur. İndi gedib deyirsən ki, akademikər ki, bəs burada səhflər var, bu nədir? Deyir ki, bu ağız ədəbiyyatıdır, nə təhr deyilib, elə də yazılmalıdır. Amma yenə də biz tapa bilmədik ki, çağdaş Azərbaycan aşıq ədəbiyyatını, aşıq sənətini necə xilas etmək olar? Biz burada aşıq alı kimdir mövzusunda suallarımızı verdik, cavablarımızı aldıq, amma bütün cavablar yanlışdır. Həqiqə olan suallardır çünki cavablar dəyişir, suallar yox. Aşıq alı kimliyini başa düşən, aşıq deyən özünə adam sazı Azərbaycanda əlinə götürməyə bir tərəddüd eləməli. Aşıq alının kölgəsindən keçib gəlmək lazımdır sənətə. Özünüzə yaxşı baxın. Elə bizə də